Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Ata və oğul tanış olduqları qadının 800 min manatını ələ keçirdilər. 28 yaşlı oğlan itkin düşdü, yaxınları onu axtarır. 4 qəsəbədən oğulluq edən keçmiş məhkum saxlanıldı. İki qardaş yoxa çıxdı, anadan pul tələb etdilər. Bir gündə yol qəzalarında 4 nəfər dünyasını dəyişdi. 5 mərtəbəli yataqxanada yanğın baş verdi. Mingəçevir şəhərinin Naxçıvan 31 ünvanında yerləşən 5 mərtəbəli yataqxananın 5-ci mərtəbəsində yanğın baş verib. Dörd otaqlı mənzilin bir otağı əşyaları ilə birgə tamamilə yanıb. Hadisə yerinə Mingəçevir yanğından mühafizə briqadasının 4 maşını və təcili yardım briqadası gəlib. Yanğın zamanı xəsarət alan olmasa da ev sahiblərinə ciddi ziyan dəyib. Ev sahibi Samir Kərimov deyir ki, yanğın zamanı evinin bütün əşyaları yanıb. 3 gəlin bir damın altındadır. Üçünün də evi yanıb. Qeyd edək ki, yanğın zamanı digər otaqlara da ziyan dəyib. 4 qəsəbədən oğurluq edən keçmiş məhkum saxlanılıb. Suraxan rayon polis idarəsi 31-ci polis bölməsi əməkdaşlarına keçirdikləri əməliyyat tədbirləri nəticəsində ötən ilin aprel-noyabr ayları ərzində rayonun Əmircan, Suraxanlı və Bülbülə qəsəbələri ərazisində yerləşən neft quyusu, buruq və ambardan elektrik mühərriki, məişət əşyaları və təmir tikinti alətləri, Ramana qəsəbəsinin ərazisində yol kənarındakı sahəyə quraşdırılmış 4200 manat dəyərində misdən hazırlanmış çətir altında olan uşaq fiquru, habelə 11 evdən kondisioner, kombi aparatı, təmir tikinti alətləri və məişət əşyaları uğurlamaqda şübhəli bilinən Suraxanlı qəsəbə sakini Abdullayev saxlanılıb. O, əvvəllər məhkumluq həyatı yaşayıb. Bakıda ata və oğul tanış olduqları qadının 800 min manat pulunu ələ keçiriblər. 51 yaşlı Əliyevanın 800 min manat pulu tanışı Qurbanov və onun oğlu tərəfindən aldadılaraq ələ keçirilib. Hazırda faktla bağlı araşdırmalar davam etdirilir. Bu ilin yanvar ayının 2-sindən 3-ünə dək daxili işlər orqanlarında qeydə alınan cinayət və hadisələr haqqında statistik məlumatlar açıqlanıb, 19 cinayətin üstü isti izlərlə açılıb. Əvvəlki dövrlərdən bağlı qalmış 14 cinayətin açılması təmin olunub. Axtarışda olduğuna görə ümumilikdə 4 nəfər, o cümlədən borçlu şəxs qismində axtarışda olan 2 nəfər saxlanılaraq aidiyyatı üzrə təhvil verilib. Respublikanın avtomobil yollarında 4 ağır yol nəqliyyat hadisəsi baş verib, nəticədə 4 nəfər ölüb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 6 qanunsuz saxlanılan silah-sursatla bağlı 1 fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 15 nəfər saxlanılıb. Bakıda iki qardaş itkin düşüb, qardaşların qaytarılması üçün isə anadan pul tələb olunub. Paytaxtın Yasamal rayonu Əsəd Əhmədov küçəsində yaşayan 25 və 23 yaşlı iki qardaş evdən çıxıb və geri qayıtmayıblar. Bu barədə hüquq mühafizə orqanlarına onların anası məlumat verib. Ana ərizəsində Kənan adlı şəxsin ona zəng edərək 2000 manat pul borcunu ödəməsi təqdirdə oğlanlarını ona təhvil verəcəyini qeyd edib. Faktla bağlı araşdırma aparılır. Bir itkin elanını nəzərinizə çatdırım. 28 yaşlı Məftun Samir oğlu Hüseynov 2019-cu ilin dekabr ayının 28-də yaşadığı Bakı şəhəri Nəsimi rayonu Hüseynbala Əliyev küçəsi ev 12, mənzil 26-dan günorta saat 15:30 radələrində çıxıb və bir daha geri qayıtmayıb. Onun əlamətləri boyu 173 sm, çəkisi 90 kg ağbənizdir, qara gür saçları var, bədəninin çiyin nahiyələrində qara ləkə xalı var, əlinin bilək hissəsində yanıq izi var. Evdən çıxar Çarkən əynində qara rəngli qış köynəyi, idman şalvarı, ayağında qara rəngli, üzəri qırmızı xətli olan idman ayaqqabısı olub. Məftun Hüseynov Maştağa və 2 saylı ruhi əsəb dispanserində qeydiyyatdadır, müalicə alır. Bu şəxsi görüb tanıyanlardan 012 431 0202 nömrəsinə zəng vuraraq məlumat vermələri xahiş olunur. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.